Tehdit. Her vaktiniz hayırlı olsun değerli izleyicilerimiz. Bir tehdit programı izleyirsiniz. Bugün konuğumuz Azerbaycan Respublikası'nın emekler artisti Akif Süleyman Bey'dir. Hoş gelmişsiniz. Hoş bulduk Serdar. Senetkar olmak çok mu çetin oldu? Demezdim. Öyle düşünüyorsunuz. Derdim. Özünüze Merlim Vahbi Mustafa Zade'ne hesap edebilirsiniz mi? Evet. Ediyorum. Yani öz ihtisasım üzere yok bir hayat mektebi kimi, merlim kimi hesap ediyorum. Akif Süleyman Beyli bu devre geçmişe baktığı zaman ne düşünür? 18-19 yaşlı vaktlerini düşündüğü zaman, Vahbi Mustafa Zade'yle bir emektaşlık elediği zaman neleri düşünür, neleri hissediyor? Onu hissedirim ki Vagif kaldı cavanlıkta, ben ondan da kocalmışam, ondan da yaşlaşmışam. Çünkü onun 38 yaşı vardı biz oyundan emektaşlık ediyende. Benim ise 18, şimdi benim 60 yaşım var. Onun hiç de dilini geçireceği bu illeri. Ama o benim gözümde de 38 yaşında bir genç gibi. Neyse pişmançılığını geçirmişsiniz hiç? Ben pişmançılığımı geçirmişim, sonra zaman geçtiğince öyle olup ki o pişmançılığımın da pişmançılığını geçirmişim. Niye geçirdim onu? Yani öyle düz olup ki o pişmançılık adlandırmak olmaz. Belki de sevindirici bir hal kimi olup ama ben o pişman kimi müeyyen müddet ömrümün bir vaktinde, zamanında mesela pişmançılık çekmişim. Bir zamanda geçip o pişmançılık olup daha da bana hayır olup yani müşahatlık gibi bir şey gibi kabul edemişim onu. Akif Süleyman Beyli için hayatta en büyük değer nedir? En büyük değer, önem verdiği nedir ki o prinsipinden, o değerden hiç zaman vazgeçmez? Benim için samimilik. En büyük değer mevzu samimilikti. Şimdi biz öyle bir zamanı da yaşıyoruz ki, ne göre diyorum onu, çok adamlar birbirine inanmıyor. Birbirine daha çok artist diyelirler. Daha çok şüpheyle yaraşırlar. Ama benim hasiyetimde o kadar samimiliği var ki, hamadan samimiliği istiyorum. Akif Melim, bak çok güzel nüansı geliyordu, samimilik, düzdü mü? Evet. Bilir ki ince sənət sahəsi, musiqi, televiziya, radio, teatr, kino bu sahədə qısqancılıq dəhşət dərəcədə yüksəkdir. Dəhşətdir, cüzdür. Yəni bu qısqancılığın içərisində o səmimiyyəti gözləmək düzgündür mü? Mən gözləyirəm, hər zaman gözləyirəm. Və heç kimə də qısqanmamışam, amma bilirəm ki, mənə qarşı qısqancılıqlar çox olur. Məncə bugünündə də sizə qarşı kifayət qədər bəziləri tərəfindən, bəlkə musiqiçilər tərəfindən və bir kimlərsə tərəfindən qısqançlıq var. Çünki mən belə hesab edirəm ki, ümumiyyətlə, Akif Süleyman Beyli ad soyadı sadəcə bu sıradan bir ad soyad deyil. Bu, Azərbaycan musiqisində imzası olan bir brenddir, mənə görə. Sizə görə Akif Süleyman Beyli kimdir? Mənə görə yox. Mən adi bir, sadə bir insan. Sadə bir musiqiçi, indi de sadə bir məktəb direktoru. Başqa heç? Başqa heç. Musiqi sizə nə verdi? Musiqi mənə... desəm ki, bunu siz uzun uzadı danışmaq istəmirəm. Amma o məhəllədə, o mühitdə ki, mən anadan olub böyümüşəm. Mənə elə gəlir ki, musiqi məni o dəhşətdən xilas etdi. Mən bəlkə də o demək istəyirəm ki, qabaq ki, o Sovetski məhəlləsi də olan o mühitdən danışmaq istəyirəm. Orada olan ətraf insanların tərbiyəsindən və onların, necə deyim sizə, mənə təəssüratı nə qədər az oldu, sonra sevinirəm. Ona görə ki, mən Bülbül Adam Müzik Məktəbində oxumuşam və o auranı qəbul edib, bu auranı
bu ağrıdan uzaklaşmışım. Belki de uzaklaşmasaydım da, belki bir kazamatta yatardım, bir oğurluk eliyerdim, bir terbiyesiz işlerimle meşgul olardım. Ama musiki beni o terbiye eledi, o mühitten uzaklaştırdı. Bəs musiki sizden neyi aldı? Ama sevmedi. Musiki benden böyle bir kahramanlık almıyor ki. Heç ne. Müəllimlerin dediniz ki, Vagif Mustafazade bir müəllim kimi mənə. Bax, indi dedim, həyatda həyat müəllimi kimi və musiqidə də Azərbaycan cazında böyük köməkli olub mənə. Və o piyanoçu olub, mən saksafonist olmuşam. Saksafonda da oradan da Azərbaycan musiqisini indi deyilənlərə görə Pərviz Rüstəmbəkov da çalıb, amma onların zapisləri yoxdur, Tofiq Əhmədov çalıb. Mən də o sırada onlardan sonra gələn Pakalenya kimi özümü saya bilərəm ki, mən nəsə vermişəm. Saksafon alətini, Azərbaycan musiqisinin necə deyək, incilərini. Təbliğ eləmişsiniz. Təbliğ eləmişim, hə. Mən radioda işlədiyim illərdə, hələ televiziyadan əvvəl, televiziyasından əvvəl, elə bir gün yox idi ki, işlədiyim o illər ərzində mən sizin kompozisiyalarınızdan birini səsləndirmeyim. İstər Polat Sayarlı olsun, Ləy və ya da diğerlərə, ya da Sorman Ədən mahnısını deyib verəmişsiniz. Mən o qədər xoşuma gəlirdi ki, Sorman Ədən. Əslində, hər bir ifaçı öz mahnısını ifa edir. Bu aydın məsələdir. Rafiq Ərman mahnısıydı aydın məsələdir. Amma mən düşünməzdim ki, o ifanı mən yalnız Akif Süleyman Bəylinin ifasında sevə bilərəm. Çox mükəmməl idi. Mən çox adam deyib, mən deyir ki, Arigan aldım da yaxşı olur. Mən o oxumaq, mən oxuyan deyiləm. Mən o mahnının instrumental formasını çalışdım. Dinləyiciyə çatdırım. Və bilirsiniz, indi musiqidən danışırıqsa, mən bir musiqiçi kimi, bir instrumental musiqiçi kimi deyirəm sizin başa salım ki, dinləyici hamı musiqi savadı yoxdur. Ona mahını daha tez çatır. Çünki orada sözlər var. Nəinki instrumental musiqi. Instrumental musiqiyle çatdırmaq çox çətindir. Hər adam başa düşmür. Amma mahnı ilə orada olan mətin daha tez çatdırır və o instrumental variant, həm mahnı, həm instrumental və çalışdır ki, dinləyicilər hər tərəfdən bir təəssürat yaratsın. Mən sizə bir şey deyirəmək istəyirəm ki, sizin məsələn üçün musiqilərinizi dinlədiyim zaman istər Harem filminin soundtrack olsun, istər digər musiqilər, kompozisiyalar öz yerində. Məncə, onların heç birinin ümumiyyətlə sözə ehtiyacı yoxdur. Çünki musiqinin sanki özü danışır. Baxır kimə? Sizə. Musiqini hiss edən, musiqini duyan insan artıq başa düşür ki, burada sözə ehtiyacı yoxdur. Ümumiyyətlə, caz musiqisinə əgər biz toxunsa, caz musiqisi bəzən sözsüz olanı daha gözəl olur. Baxır hansı musiqi, caz sözü deyəndə cazın çox növləri var. Elə cazlar var ki, mən elə cazı sevdiyim kimi bilsən də, cazmen kimi, bilmirəm qocalıqdan təzyiqim baxır. Elə musiqi var ki, qulağı susan, təsir edir sənə, söndürürsən, buradırsan başqa bir. Yəni, hər bir caz musiqisi o qədər də şey deyil. Siz yəni Milaman caz musiqini sevirsiniz. Var, məsələn, caz festivallarda o çalınan musiqi, caz növrələri. Orada başqa-başqa təəssüratlar var. Yanaşmam müxtəlifdir. Yanaşmam müxtəlifdir. Caz musiqisindən yanaşmam müxtəlifdir. Təbii ki, biz hansı bir musiqini deyə bilmərik ki, dünya musiqisində bu ilk yerdə də elə bir şey yoxdur. Çünki hər bir xalqın, hər bir millətin özünün musiqisi var və hər kəs üçün də öz musiqisi dəyərlidir. Ola bilər ki, mənim yanaşmam, məsələn üçün, mən cazını çox sevirəm, amma cazından çox rock'n'roll sevirəm, misal üçün deyirəm. Yanaşma sözü deyəndə, mən bir şey də qeyd edəyim. Azərbaycan musiqisini indi çox zamanlar
cazla istəyirlər, orada sintez yaratsınlar. Ve ben hemşe onun taraftarı olmuşam ki bir Azerbaycan müziği ya sadece halk müziği orijinalini götürelim ve onun yanaşması caz üslubunda o orijinal Azerbaycan mahnısı ne güne koyurlar onda benim malı etim tökülür. Ben çok adam diye bilmir o ifaçıya neri çatmır ya ne dese de ya, ben böyle görürüm. Ama ben isterdim ki eğer o caz düşüncesinden Azerbaycan müziğine tokulmuşsansa onu orijinaldan yaxşı edirsənsə elə. Ama onun pis edirsənsə onun təsiratını görürsənsə bu eləməsin ondan yaxşıdır. Bak ben bu sözü demək isterdim. Bunu demək sizin tamamilə haqqınız çatır bir müəllim kimi, bir sənətkar kimi tamamilə haqqınız çatır və düşünürəm ki həmin o gənc ifaçılar da bu sözdən artıq bir ibrət götürəcəklər. Vaqif Mustafa Zadan musiqisində var mı belə bir Azərbaycan musiqi onun cazdan onu götürüb görürsün? Amma mən eşitmişəm bəzi mahnıları görürlər. Vallahi əsəbləşirəm. Onu eləməsəydilər ondan daha yaxşı olurdu. Bax gəlin belə deyək. Xalq mahnınız Sarı Gəlin. Sarı Gəlin'i siz mükəmməl şəkildə saksafonda ifa elədiniz. Həqiqətən də, yəni bunun mükəmməl ifadəsi o kompozisiyanın qarşısında azdır. Xalq mahnımızdır, amma o qədər içində gözəl, o qədər həlimdir, o qədər içərisində müəyyən nüanslar var ki. Mən çalışmışam o Sarı Gəlin mahnısında öz milliliyimizi qoruyub saxlayım. Folkloru qoruyub saxlayım. Və 20-25% klassika, 25% caz, 25% pop musiqisi. Bax, belə-belə tədricən onu həm sırf caz kimi onu qəbul eləmək olmaz. Caz var, amma elə eləmişəm ki, bu hamının xoşuna gəlsin. Bir var caz sevənlər, bir də var opşu musiqini, ümumi musiqini sevənlər. Xalq musiqini sevənlər də var. Bax, demək istəyirəm ki, istəyərdim ki, məni sevsinlər hamı. Nə qədər çox adam sevsə, o qədər gəlir. Ona görə mən o işlətdiyim musiqi parçalarında çalışıram orada həm cazda olsun, popda olsun, klassika da olsun, xalq musiqisi də olsun. Bu balansı çox mükəmməl şəkildə qorumusunuz. Ümumiyyətlə, digər kompozisiyalarda, ifalarda da. Mən Polad Sayağı kompozisiyasından da artmaq istəyirəm. Mən çox sevəm o kompozisiyanın həqiqətində. Bilməm, onu ifa elədiyiniz zaman nə hiss keçirdiniz, nə yaşadınız? Mən danışım. Polad Bülbüloğlu'nun 60 illiyi idi. 2005-ci ildə. Kuyruq stati bu günlərdə 75 yaş oldu. 15 il öncə dəvət elədi bizi Rusiyada konsertlər verək. Polad Bülbüloğlu'nun Rusiyada çox böyük hürməti var. Çünki 16 yaşından o Moskvada konsert dillərlərdə orada işləyib, bütün də Rusiyanın dərbə deşirlərinin hamısını doğdu. O dövrün Sovet dövründə o show biznes yox idi. Amma müəyyən bir show biznes Sovet variantında var idi. Mən 60 illiyində biz Moskvada, Sankt-Peterburqda, Çeləbinsdə, Yekaterinburq və Novosibirsk şəhərlərində konsertləri verməliydik. Mən fikir verdim, ayaqlı poyzla gedirik Moskvadan Peterburqa. Baxırlar, alətlər, musiqi, obru sərnişinlər. Kto bu təki? Mı iz Polad orkestr. Polad Bülbüloğlu. Gəlirdilər konsertə. Mən Sankt Peterburqda konsertdən sonra Hofoyada görürdüm. O elektriçkada bizlə bir yerdə gedmiş adamlar gəlirdilər konsertə. Bilirsiniz, bu nə deməkdir? Onun pokolenində olan bütün o dövrün gənc adamları indi, onların da 60 yaşları var deyə gəlmişdilər. Mən belə düşünürdüm, indi Rusiyada Polad, iki illər keçib, beş tanımazdı konsertlərə gələn olur. Bilet yox idi, demişdim, bilet Rusiyada. Necə bunun hörməti var, necə bu yadda qalıb, nətər olur.
Burada indi bu gönüller 2-3 yıl okumur, nasıl kaste yatıp durup yalan. Bizi tanımıyorlar, bilet alan yoktu. Konserleri verenden sonra Bakı'ya geldik. Ve o Polat Bülbüloğlu'nun 4 tane ben şedevr manısı beynimde her defa fırlanırdı. Onu dedim, dedim ben de bir zamanlar böyle bir arzum vardı ki siz bir disk yazım, adını da koyayım Kartinki Spistivki. Bu Mussorgsky'nin böyle bir eserleri var, adı Kartinki Spistivki. Ben de adını koymak için Portreti Spistivki. Ben de indim, Reşit Bey Butun'la işlemişim, Müslüm'den işlemişim, Polat'la işlemişim. Dedim bu bunların portretlerine bir uygun Reşit'in bir manısından Cangir Cangirov'un manısı var. Onu bir kompozisyon kimi, instrumental varyant yazdı. Polat'tan da bu Polat Sayagım'ı yazdım, Müslüm'den de yazmışım. Sonra daha kimler var bende? Arif Melikov'un portreti var. Onun eserini yazmışım. Ha, ne Polat'ın o dört manısını ki beynimde fırlanır çünkü her konserde onları hamı işitmek istiyordu. Bir ritimde bir manı kimi dört manını birleştirdim. O dört manını biri desen sonuncu kino filmindendi. İstindak devam ediyor ama. Genç baktığında bir bestekar kimi o filme müziği bestelemişti. O onu da oraya birleştirdim, elave edeyim. Böyle bu yakınlarda da özü gelmişti. Bir restoranda biz kimse ad günü geçirdiydi. O da oradaydı. Benim oğlum çalırdı. Hoşuna geldi dedi ki gel Moskva rapsi diye o demesi var bende demiş. Ya bir teze bir varyant edeyim. Davet eledi. Ama bana maraqlıdır ki Akif Süleyman Bey'i özü için öz karakterini, öz portretinin musiqisini bəstələsə. Daha sonra macar olabilirsin. Ben çalışarım ki balansı saxlayayım hem ondan hem bundan. Her bir musiqi aletinin özünün bir karakteri var. İstər düzdür, saksafonda bir dənə notu deton çalsan, insanın əsərlərinin sinirinə təsir edir. Başqa alətdə bir dənə notu səhvursan, o da rezüm təsir edir. Məsələn, saksafon daha, yenicə daha həssasdır. Qəribə bir şeydir ki, ümumiyyətlə, düşündüyün zaman ki, musiqinin içində sən ödəsən, bu musiqiyə illərini vermişsən, xərcləmişsən. Akif Süleyman Bəyli, həyatının bu musiqinin üzərində qurduqda belə bir reallıq vardır. Bəli, bəli. Və belə hesab edirəm ki, bəlkə də ən gözəl məqamlardan biri bilirsiniz bunları. Söhbət yalnız burada hansı bir caz musiqisindən təkcə getmir. Milli ab-havanı, milli miladı yeri gələndə saxlamaq, o musiqilərin içərisində, ifalarınızın içərisində və çox gözəldir ki, övladlarınız da bunu saxlayırlar. Yəni, onlar da sırf ancaq xarici Amerika cazı olsun eləmirlər. Yəni, onların da hamısının musiqilərində, ifalarında o qalır. Burada, yəni bu nüansı siz mi aşılamışsınız, öyrətmişsiniz ki, bunu saxlamaq lazımdır, yoxsa... Bunu mənə, bunu mənə düzünü deyim, elə Vagif Mustafa Zadənin bir iradə olmuşdu. Mən gənc idim, o vaxtı biz sevirdik xarici musiqini. Azərbaycan musiqiyə bir o qədər belə həvəsimiz yox idi. Mənim bu zamanda Vagif Mustafa Zadə kimi bir cazmen, muğamı da gözəl bilən və Amerikan cazını da bilən, onun sintezini yaradı. Və mən də bir gənc, mənə bir dəfə dedi ki, gəl burada bir muğamı çal. Dedim, Vagif qalq ya, muğamı ara, mən ara. Bizim məktəbdə, onda bir adlı musiqi məktəbində nəfəsli alətlər muğam dərsi keçir. Muğam keçir tar, kəmanca, xanəndələr. İndi mənə deyir ki, sən muğama çöldün, muğama çöldün. Mən yox, mən çala bilmərəm. Bir də orada bir ələskər var. Ələskər də mənə oxuyur. Bu da gönlü violonçelistdir. Bülbüldə violonçelistdir, gitara da çalırdı. Mən dedi, mən çalaram. Aşkına muğam çalmağa. Qulağa qulağa astı, qulağa astı, qulağa astı. Dedi ki,
var basketbol çaldı. Biz güldü. Dedi, a что dedi ki, вы знаете, армянская музыка – это плохо исполненная азербайджанская музыка. Bak böyle bir sözü diyen de, o, ben sizinle danıştım 1977 yılın sohbetinde açılmıştım. Bana o söz tuttu. Bak ben çalabilmedim. Müner diyelemedim. Öğrenmede gedenden sonra 79. yılda, ben konservatöre gelip bütün halk çalgı aletleri, müzik içine, derebeleri turdum. Bir tane balaca magitofonu almıştım. Bunlardan Muğamati adlarıyla ya Bayat Şiraz, ya Şurpil Essençal yazdırdım ki gedim evde bulan adlarım da örgənim. Ve bak indi sen kulağı asırsan ha. Sarı gelindi orada Muğam var. Ben ele yazmamışım bir özümden gidip onu soruşmuşam. Tarzanlar, daha kemalçı çalan. Bunu ben Bayat Şiraz'dım. Mesela tüm Sarı Gelini hamın şurada okuyor. Ben orada muğam Bayat Şiraz'dım. Bayat Şiraz daha estrada, caza yakın geldiği için onu eylemişim. İmprovizasyada Avrupa stili de var orada, muğam da var orada. Siz onu karıştırmak, yamak olmasın diyene, bilinmesin. Ve onu... Renklet şeklinde teşkil edemezsin yani. Ay so. Yani bilinmesin ki bu ise mesela caz buradan götürdü veyahut ki estradası buradan, muhamı buradan bütün vehdet şeklinde tamamlamalıdır. Çünkü gençler indi çok görürüm gençler pıta seviyorlar. Cehd gösterirler ki o Azerbaycan musikisini Avrupa'dan cazdan, caz buradan. Ama yamak kime ağlanır? Orada bilinir. O da bilinendi. Ben əsəbləşirəm. Onu götürürüm ki, onu eləməsəydi, ondan yaxşılardı. Sırf Azərbaycan musiqisi çalsın. Nə etmişdi ki? Hə, yox, görür bunu caz dəndəsdir. Yaraşmadı ona. Biz eləyəndə biz fikirləşirik çox frazanı, o frazadan. Bir cümlədir, məsələn, Azərbaycan dilində cümlə. Belə ki, üç dənə cümləsi, cümlənin üç sözü Azərbaycan dilində, iki, üç sözü İngiliz dilində. Bir şey buyurur. Yapıcılığı da buyurur. Manerası başqa, amma söz ifası o qalmalıdır. Mənə elə gəlir. Tamamilə razıyam, çox haqlısı və çox gözəl nüansları qeyd edirsiniz. Biz Akif Süleyman bəyini təbii ki, peşəkar bir sənətkar olaraq çox gözəl bilirik, tanıyırıq kifayət qədər. Və mən istəyirəm ki, artıq proqramımızın sonlarına doğru biz Akif Süleyman bəyinin öz daxili dünyasını, daxili aləmini, ürəyini, beynini, bax o nüansları, o məqamları bilək. Amma bu məsələdən əvvəl mən tamam başqa bir şey də öyrənmək istəyirəm sizdən. Posle More kompozisiyasını xatırlayırsınız. Özüm müəyyən nüansları bilirik. o kompozisi bilirsiniz, işdən 5-ci günləri işdən yedəndən sonra, yəni Subotova qısaya gəlir. Yay günləri idi, hamı plaja gedir. Panedelnik indi işə gəlmişəm. Rəngi basıram, onda Targovdakı evində məşq edir. Aha. Görürüm, qapını açdı, çiğinləri qatıqla sürtülmüş belə. Bədən dəsmalı da salıb, bağışda biz. Yenə bilmirəm, işlə belə çıxmışam qabağımıza. Dedim, mən Allah boşdasın. Qapını açdı, uful deyə, uful deyə, küləyənə baxıram, dərisin soyulub. Nələr çəkir bu. Gəldi, oturdu, əmişdi, mən bir saat tez gəlirdim ki, o fortepiano strönündə yazırdı partiyanı. Mən məcbur olurdum, turu saksafonu transpozisiya edirdim. Hə, onu öz eləmirdi, sizə deyirdim. Hə, mənə verirdi ki, edim. O ancaq özü nə çalırdı, o improvizasiya istəyirdi ki, fortepiyonun saksafonu da mən çalırdı. Amma hələ də diapozondan çıxırdı. Altı oktavı, rayal. İki oktavı da saksafon. Fərq var, axı. Yəni, başağa düşüb, mən maktabı yuxarı indi məcbur oldum, yazırdım. Saksafonda onun ustar yoxdur.
Ve eser verip benim ağırlık Bosli Mori. Sadece bu Mori seni bugüne salıp Hoca bunun beyninde taze bir kompozisi yaranıp Di Subota denizde olup Baskıçı'nı yazıp Panideli Hoca meşk edildi. Aslında belki de en güzeli olur diye insanın yaşadığını yazır. Oturup düşünüp nese yazmıyor. Ne hissediyor istemiyor. Karşıdan ya Aziz. Hemen o eserde Aziz Arzu mektepten geç gelmişti, itmişti. Ardısı yoka çıkmış. Baka bunu aktarınca buna zeng geldi. Aziz niye to Elze Hanım yoldaşı dedi onu aktarırım mektepa bilmem. Bu ucu beyninde Ajdani Aziz ucumda eser var. Adını da koydu Ajdani Aziz. Allah rahmet eylesin ama düşünürüm ki ümumiyyətlə əsiz sənətkarlar heç zaman dünyalarında eşmirlər. Biz onları bioloji olaraq itirə bilərik, amma ruhən, qəlbən həmişə bizimlədirlər və nə yaxşı ki, Azərbaycan musiqisində Vaqif Mustafazadə imzası olub. Buna görə biz hər zaman şad olaşıyıq. Akif müəllim, gəlin bəzi nüanslara toxunaq. İndi biz Akif Süleymanbəylinin daxili aləmini, iç dünyasını açaq. Az əvvəl müəyyən məqamları qeyd elədiniz. Amma proqram təzə başlamışdı deyə, hələ ki o adaptasiya olma məsələsi çətin idi, amma artıq indi daha çox rahatıq. Nəyə bağışlanmırsınız qətiyyən? Valla onu deyə bilmərəm nəyə, mən bağışlayıram, çox vaxt bağışlayıram. Humanist insansınız? Mən elə gəlir ki, bilirsiniz, mən bir düşüncəmdə, məsələn, kimi bağışlayıram. Nəsə eləyibsə, pis iş görübsə, ya bakıllıq eləyibsə, onsuz da onun peşmançılığını çəkir də. Onudur bağışlamayım mən. Nə olacaq ki? Zaman keçir öz olan, deyir öz sərfini. Ay, onu bir, necə deyim sizə, nakazani vermək lazımdır ona. Cəza vermək. Cəza vermək lazımdır. Zaman özü elə cəzasını da verəcək. Mən belə düşünürəm. Çox qəşən deyirsiniz. Ümumiyyətlə, yaşın üzərinə yaş gəldikcə insanın həyata, bəlkə də dünyaya da yanaşması dəyişir. Əvvəl bəlkə də müəyyən məqamlarda insan agresiv ola bilər, amma yaş artdıqca düşünürsən ki... Cavanlıqda ola bilər, amma mənim yaşımda mənim gəlir. Artıq ehtiyac yoxdur. Övladlarınıza baxdığınız zaman nə hiss keçirirsiniz? Onların ifalarını, musiqilərini dinlədiyiniz zaman, daxili aləmlərini bildiyiniz zaman? Doğrudan da onlar mənim... Mən bir dəfə bir söz demişdim, Rus demişdim, animaya bagatstvo, dedim. Mənim oğlanlarım mənim varlığımdır, mənim qüdrətimdir, mənim hər şeyimdir. Çünki o qədər bunlara mən hər şeyimi vermişəm. Tərbiyəmi, nervlərimi, onlar da onu aprovdat edib, ona sevinirəm. Baxın, dediniz ki, onlar həm mənim tələbələrim olub, həm onlarım. Müəllimləri də olmuşam, ataları da olmuşam. Deyim sizə, çox çətindir. Atayla müəllim olmaq, bilirsiniz, balansı bala olmaq. Atasını müəllim kimi qəbul eləmir, istəmir. Həm bir ata kimi istəyirəsə, bax, o balansı saxlamışam. İndi nəvələrim var, nəvələrimə də istədim. O sənəti davam etsinlər, amma burada mən biraz dayandım. Dedim ki, mənim zamanım və məndən sonra olan oğlanlarımın zamanı bir yaxın zamandır. Çox o qədər də fərq olmadı. Bu sənət, bu musiqi, bununla biz, mən keçindim, yaxşı dolandım, uşaqlarım da Allah şükür. Amma nəvələrimə duyuram ki, onların zamanı başqadır. Bu sənət onları dalasa da bilər. Hətta elə düşünürsünüz. Hətta oldu, gördüm ki, uşaqların heç həvəsi də yoxdur. Və həvəsləndirmədim də. Dedim, onların zamanası 2020-ci ildir. Biz 20-ci əsrin sonu 70-ci illərdə olan bu havanı indiyə bunların dövrü açan olacaq, 10 ildə, 15 ildə, 35 ildə ilə saksafona qulaq asacaqlar. Mənə elə gəlir ki, hər şey sintezatorla, kompüterlə olacaq.
ona ihtiyaç da olmayacak. Ona göre öyle düşünürüm. Ben nevelerimi ben mecbur etmedim ki musiki olsunlar. O nüansı çok güzel gelirdi ama inanmıyorum ki ister bundan sonra bir 20 il, 30 il sonra da olsa hansı bir canlı musiqi aletleri ikinci plana keçsin. Çünkü dünya şöhretli ifaçıların konsertlerine baktığımız zaman, bu dəqiqede gördüğümüz zaman, ister Madonna olsun, diğerleri olsun vs. Her biri canlı musiqi aletinden istifadə edir. Ve canlı musiqi aletinin yerini heç bir kompüterdən olan effekt programlar verə bilmir. Yani bu bir reallıqdır. Belki bu olabilir ama hayat da o sənətlə yaşamaq çətindir. Vıqıdını, ne vıqıdını, yəni sərf eləyəcək mi? Eləməyəcək mi? Bu artıq sual altında olan bir şeydir. Sual altında olan bir şeydir, elbette ki. Mən indi məsələn, bax, məktəb direktoruyam. Bəli. Bax, valideynlər gətirirlər öz bağlarını. Mən içəri girəndə koridorda görürüm ki, valideynlər oturub öz bağlarını gözləyir. Mən olan qarşısında baş əyirəm ki, İndiki zamanədə, çətin bir zamanədə o balanın nənəsidir, anasıdır, uşağını gətirib, o bürüb iqtidai məktəbdən, ora aparıb, oradan gətirib, bir az çörəyini verib, gətirib təzdə musiqi məktəbdən. Bu, böyük bir qəhrəmanlıqdır. Razıyam. Bu, böyük bir şeydir. Onlar da onlara belə ləzzət edir ki, direktor içəri girəndə valideynlərə həmişə salamlayıram, başlayıram, qorxularına gəlir. Daha da həvəslə gətirirlər uşağı. Amma bu tərəfdən düşünürəm, bu indi uşaq gəlirsə, birdən musiqiçi olmadı. Deyirəm, aha, dinləyici, gözəl dinləyici ola bilər. Hansı ki bizim indi zamanımızda o dinləyici yoxdur. Razıyam. Mən instrumentalist görək onun mahnı ilə, sözlə çatdırım. Amma belə də bu uşaqlar uca böyəndən sonra musiqiçi də olmasa, mən məsələn səfir oldum. Getdi AD'ye girdi, konservatoriyaya girmedi, diplomat oldu. Bizim o Amerikanın Condoleezza Rice, Rachmaninov konsert çalırdı. Amerika Xarici İşlər Naziri. Yani keçmiş prezidentin de demək olardı Amerikanın. Ha, Clinton. Clinton. Yaxşı saksafonu ifaçısıydı. Sevirdi saksafonu da ifa eləməyə. Hətta ondan bağlı müəyyən bir çizgi filmlərdə sayılı axırda çəkildilər. Yani onu bir statistikayla saymak ama bu mektebde müdür, her il 300'e yakın uşaq kurtarır, hamısı gidip konservatoriyaya girse ne olur onda hamısı, bütün millet konservatoriyaya tokacak. Yok, 3 tane, 2 tanesi girse, kalanları da musiki savadıyla başka sənətde sintez yaratsa daha güzel olur hayat. Ne olursa olsun düşünürüm ki, ola bilər de sizin dediğinizden tam razıyam ki, bu insan gələcəkdə diplomat olacaq, tamam başqa sahənin adamı olacaq, amma nəticə etibarilə öz musiqimizi biləcək, Azərbaycan musiqisini biləcək, dünya musiqisini biləcək, bu gözəl nüansdır. Hakim əyim, artıq sonlara doğru irəliyir. Bu söhbətlər necə gəldi, keçdi, narsiz xəbərim olmadı, yəqin sizin də xəbəriniz olmadı. Niyə məhz saksafon? Niyə məhz saksafon? Mən anadan olanda mənim böyük qardaşlarım bu aletlerde çalırdılar. Gözümü açanda ben evde kravatın altında Rus saksafonu var idi. Büyük kardeşlerim onda Gozcaz Orkestrası'nda işleyirdiler. Gastroldaydılar, bir saksafon yine köneye harap olmuştu. Evde koymuştu. Ben de düşürdüm, kravatın altında gördüm onu. Bakırdım ona. Bir tanış bir şey kimi, ev eşyası kimi baktım. Bak ona göre. Sonra yavaş yavaş o məhəllədən piyada düşürdüm Sabeski'dan Suma tərəf, Mərkəzi Üniversitesi. Orada birinci mərtəbədə musiqi adlı vardı. Orada da vitrinlə saksafonlar koymuşlar. Mən yadıma geldim, 4-5 yaşım vardı, gedirdim o saksafonlara bakmağa, o parıldayırdı, o təzə idi, evdeki köyünü idi. Sonra anam gelirdi işte, uşağı aradı, bütün məni axtarırdı, uşağı yoktu, uşağı axı 5 mərtəbədə keçib gedim çuma. Çumun qabağında uzanırdım o bitirdim. Saksafon da qiymətlərə həmişə bahə olub. Yəni, musiqalətlərdən həmişə bahə saksafon olub. Ona görə mənim anam həmişə evde itirəndə orada tapırdı. Ona göre məhz saksafon. Məhz saksafon.
Dünya musiqiçiləri içərisində sevdiyiniz, ən çox sevdiyiniz ifaçı kim ola bilər? Ən çox sevdiyiniz musiqiçi kimdir? Deyə bilərsiniz. Deyə bilmərəm onu. O çünki məsələn, hər zaman Kenici. Dəyişir. Hər zaman dəyişir. Məsələn, Kenici. Kenici vaxt olub mən onu sevmişəm, onun bütün əsərlərini misin, spisat eləmişəm, çalmışam. Vaxt olub onun zamanı elə bir dövr olub ki, bütün restoranlarda salon musiqisi çalmaq onun əsərlərindən daha çox istifadə eləmişəm. Bizi izləyən bütün izləyicilərə, dünyaya, bəşəriyyətə bir mesaj göndərsəydiniz, bu nə mesaj olardı? Vallahi elə qəli sual verdim mənə ki, onu düşünmək lazımdır mənə. Bir dəqiqənin içində onun cavabı nə ola bilər ki? Rus demişkən, tirpeniya. Səbir. Səbir. Sadəcə hər şeyi səbir eləmək. Səbir, hər şey. Bugünkü söhbətimiz necə? Nə kimi təəssürat o həyatda sizdə? Çox gözəl. Mən öncədən bura gələndə dedim ki, mən öncədən bilmirəm sualları nə verici, sizi də yaxşı tanımırdım. Dedim, bəlkə o da məni tanımır, ona görə verdiyi suallar tanınmadığı adamı necə ola bilər, amma məni gözlə tanıyırsınız, əqqəsində. Təşəkkür edirəm mən sizə. Həyəcanını keçirirdim. Əsas odur ki, bugünkü söhbətimizdən razı qaldısa, mən sizə minnətdarım, dərin təşəkkürümü bildirəm. İnşallah qismət olar, növbəti dəfə sizi verişimizə dəvət edəndə, Azərbaycan Respublikasının xalq artisti Fəxradından dəvət edirik. Çox sağ olun. Minnətdarım sizə. Mənə dəvət etdiniz. Biz sizə minnətdarıq, çox sağ olun. Dəyərli izləyicilərimiz, Tet-a-Tet proqramı burada öz işini yekunlaşdırdı. Qismət olsa, gələn həftə yenidən görüşərik. Allah amanında.